وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد. السلام عليكم ورحمة الله وبركاته. الحمد لله rızamızda sebep senan kardeşimizin toy meclisiydi. Allah mübarek eylesin. Hayırlı bereketli olsun. Ve Peygamber sallallahu aleyhi ve sellem hemşe iki cavan görende aile hayatı kurur. Hayırlı bereketi Allah'tan isteyerdi onlar için. Ve aile hayatı mühim meselelerden biridir. İnsan hayatında ve hususen de Müslümanın. Yani insan hem insan kimi hem dinde olan da mümin kimi insan kamilleşir. Tamamlanır. Ve elhamdülillah ona göre İslam bu meseleye dikkat edip hem ayeler var bu barede, aile hayatı barede, hem hadisler var. Hamısı buna delalet ediyor ki bu mesele mühimdir. Ve hepsinde cemiyet de. Cemiyet de ailelerden ibarettir. Ne kadar aileler çok olsa o da cemiyet ıslah olur. Düzelir. Lakin aileler az olanda fitne, fesada sebep çok büyük olur. Ona göre düzdür, cemiyetimizde hoşu gelmez hallar çoktur. Görürsen aileler çoksa da boşanır. Boşanma çok da haddinden artık. Bunun sebepleri var. Tabii ki sebeplerinden de biri düzgün, ciddi yanaşmama bu meseleye. Qabaq az idi, ne için insanlar ciddi yanaşırdı? Mesuliyet hissedirdiler, mesuliyetle yanaşırdılar. Çünkü aile hayatı kurmak bu oyuncak değil. Bu mesuliyetli işdir, savabdır. Savablığı budur ki, insan aile hayatı kuranda ne inir, savab kazanır. Ne etse savab kazanır. Ona göre mesela kişi öz ailesinde çöre yaparır, Allah Teala onu sedegeden yazır. Kadın erine bakır, savabı kazanır. Kadın uşaq dünyaya getirir Allah'ın izniyle ve uşağı bakır. O bakan müddətdə her ana savabı kazanır. Yani aile hayatı kurma büyük savabıdır aslında. Ve kimler ki geciktirir, özlerin savabdan məhrum edirlər. Böyük savabdan. Ve hemçinin de tabii ki bunun sebepleri de ciddi yanaşma. Hemçinin mariflendirme biraz zayıfdır insanlarda. İnsanlar məsuliyet istemiyle Allah korkusu az olur. Görürsən, insan günahlar eləyir. Laqeyd yanaşır her şeye. Allah korkusu olsa, məsuliyet hiss eləsə ciddi olar her bir şeyde. Aile hayatında da. Ve özüz bu hadiseler de özüz görürsünüz Qudsdə, Yerusalimdə ve ümumiyyətlə Fələstində bir hissəsində neler baş verir. Ümumiyyətlə kardeşler bu Quds şəhərinin Hüseyin Məcidinin fəzilətleri var. Fəzilətleri. Ve fəzilətlerinden Allah Subhanahu Taala Quds barədə ora mübarək müqəddəs yer deyir, torpaq. Müqəddəs yer adlandırır. Ve həmçinin fəzilətlerinden Peygamber sallallahu aleyhi ve sellem Miraca gedəndə Qudüs'dən getdi. Orada peyğəmbərlərlə hamısla cemaat namazı qıldı, imamlıq elədi və oradan qalxdı Miraca. Bu onu Qudüs'ün fəzilətin, əzəmətliyini göstərir. Xüsusi yerin. Və həmçinin fəzilətlərindən orada qılınan namaz, o məsciddə qılınan namaz başqa yerdə qılınan namazdan 250 dəfə artıqdır. Çünki Məkkədə namaz başqa yerdə qılınan namazdan 100 min dəfə artıqdır savabı. Mədinədə məsciddə 1000 dəfə Peyğəmbər sallallahu əleyhi və səlləm məscidində. Qudsdə 250 dəfə, 500 dəfə də var. Lakin səhih budur ki, Allah bilir, 250 rəy daha güclüdür savab. Bu da göstərir o məscidin və o yerin fəzilətlərindən. Həmçinin fəzilətlərindən bizim Peyğəmbərimiz sallallahu aleyhi ve sellem deyib ki, 3 məscidə ancaq ziyarətə getmək olar. Yəni evindən çıxıb
ziyaret məqsədiyle savab kazanmak için 3 meçidə gedə bilərsən. Pirlər zat deyilmiyib orada. Meçiddə, 3 tane ancaq meçiddə. Deməli, nədir? Birinci Məkkə meçidi. İkinci, Peyğəmbər sallallahu aleyhi ve sellem qəbri yol meçidi. Üçüncü də Quds. Bu onu göstərir Quds'un fəziləti. Əgər sən çıxsan evdən, savab, əcir istəmək üçün, nail olmaq üçün Quds'a səfər eləyə bilərsən. Başqa yerləri səfər eləmək olmaz. İbadət üçün. Olmaz. Bu da onu göstərir ki, indi insanlar məkidlər dikirlər, qəbri bastırırlar orada, ziyarət edirlər, çıxırlar evdən, Kərbəla kimi və s. Onlar yox, onlar İslamla heç bir əlaqəsi yoxdur. Məşhəd və s. Və ya başqa, və ya sufilərdə məsələn, şeyhlərin ziyarətgahlı edirlər, qəbirlərin və s. Ziyarətgaha çevirirlər, daimi gedirlər. O yoxdur İslamda. Yoxdur. Və lakin qayıdaq Quds məsələlərində də. İndi Quds, əlhamdülillah, fəzilətlidir, böyüdür fəziləti və həmçinin fikir verdiniz, namaz orada başqa illərdən artıqdır. Məkkənə, Mədinə istisna fərq başqa. Həmçinin ancaq icazə verilib ora getməyə, o məcidə savab nail olmaq üçün. Və lakin gəl indi baxaq, indi orada nə baş verir də. Təbii ki, orada nə baş verir? Ən birinci günah müsəlmanların özlərindədir. Yəni, ümumən, müsəlmanların başına nə gəlir? Taxsir müsəlmanların özlərindədir. Bunu başa düşmür. Sadəcə bəziləri və bəziləri istəmir. Başa düşmür. Çünki təkəbbürdür. Özün elə baki gör ki, bu ağıllı damısından. Onu elə gəlir. Ən birinci səbəb, ən böyük səbəb günahlar. Günahlar. Və insanlar Allah-u Teala bəlaları necə verir? Nə səbəbə görə? İnsanların günahlarını görə. Allah-u Teala hətta yağış da verməz. Bizə. Sadəcə heyvanların hesabına biz yaşayırıq. Yaxşı. Heyvanlar olmasaydı bizə görə, o da günah eləyirik. Heç yağış verməz Allah bizə. Sadəcə günah, heyvanların hesabına yaşayırıq. Hələ mən çox dərinə gedmirəm. Sadəcə səthi bəzi məsələlərə işarə edirəm. Lakin insanlar bunu başa düşürüyor. Ona görə biri deyir, nə günah? Mən günah eləyən deyiləm, mən qəlbim təmiz və s. Arayınla təmiz deyib, bir də ləkə də, nöqtə də yoxdur onda. Yox, ona elə gəlir. Kim ki deyir, mənim günahım yoxdur, deməli o bilmir günah nədir. Ən böyük günahlardan şirk. Şirk bürüyüb, Allah şərik qoşma. Ən böyük günahlardan bidət. Ən böyük günahlardan xurafatlar, asili, yəni müsəlmanların özlərinə qədər. Yəni sən belə qələbə qazanmaq istəyirsən. Yəni, hamısı bəlalar nəyə görədir? Hamısı insanların günahlarına görə. Əsasən. Günah da tonlarla. Danış, səhərdən axşamacaq qutarmayacaqsan. Və həmçinin səhvlər, səhvlər, alimə qulaq asmamaq, alimlərə qulaq asmamaq, Quran sünnədən uzaq düşmək, cəmiyyətdə xavaricilər var, təkfirçilər. Onlarla qələbə olmayacaq. Çünki harada xavaric, təkfir və ixvan ümumiyyətlə olub, o ölkələr ancaq zərər gəlib. Xarab olublar. Bu fakt, mən nağıl danışmıram, faktdan danışmıram. Harada ixvan, xavaric, bütün ixvanlığın, xavaricilər də ixvandılar. İxvanların bir qolu, vəhşi forması. Vəhşi. Təkfirçilər və s. Harada onlar olub, müsəlman cəmiyyətləri uçuruma gedib. Belə, həlbəttə qələbə qazanmalıq biz. Ona görə bir olmaq lazımdır. Ona görə rəhbər varsa düzgün, rəhbərin hakimin ətrafında olmaq lazımdır. Və əlhamdülillə biz, əlhamdülillə Qarabağda Allah-u Teala necə bizə qələbə verdi. Allah prezidentimizin ağıllı addımlarla, əzmi ilə və ordumuzun gücü ilə Allah-u Teala'nın izni ilə təbii. Yoxsa qələbə hələ belə gəlmir axı. Qələbə üçün gərək hazırlaşırsan. Təsəvvür eləsən, Fələstin, o Hamas, hansı ki bu hadisələri bir saat səbəbkardır. Onun heç nəyə yoxdur. Yəni, İsraillə müqayisədə. Girir ora, cəmaatı başlayır öldürməyə. Təbii ki, onlar da görür ki, bu cəmaatın qırıb töküblər. 50 ildir belə cuhudlarla belə bir şey olmamışdı. 50 ildir. Bunlar nə ilədilər? Bunlar başladılar, bunlar da başladılar.
5 qat, 10 qat qırmağa. Belə olacaq da. Sən onları qırırsan, sən nə gözləyirsən? Qayıtmağa yeri də yoxdur. Hələ hücum olar. Olmaz hələ. Peyğəmbər sallallahu əleyhi və səlləm baxmayaraq peyğəmbər idi. Sallallahu əleyhi və səlləm baxmayaraq Allah onun duasını qəbul edirdi. Baxmayaraq yanında Əbu Bəkr idi, Ömər idi, Osman idi, Əli idi. Lakin onlar səbəblərdən istifadə edirdilər. Hazırlaşırdılar. Bəzi vaxtlar döyüşdən çəkinirdilər. Yəni səbəbləri götürmək lazım. Düzgün səbəblər, düzgün. Ona görə nə baş verir? Heç nə, qırır cəmatı. Allah köməklə olsun. Cəmat nə qədər qadın, nə qədər uşaq ölüb. Hamısı nədəndir? Səhv yanaşmadan. Savadsızlıq, cahillik, səhv yanaşma. Bu məsələlərə qardaşlar, biz bilirsiniz, öz hissiyanımızla, emosiyalarından yanaşmalı. Aa, necə? Bəs eləsi var. Deyir, aa, müsəlman, zəmbələ. Qardaş, emosiyayı qoy cibbə. Qoy cibbə onu. Var şəriət, var qayda qanun. Düzdür, yoxsuyur, səhvdir. Səhv eləyiblər. O da nəticəsi. İndi açan qutaracaq, necə qutaracaq Allah bilir. Ona görə qardaşlar, yəni elm vacibdir, savad vacibdir. Hər bir şeydə, hətta döyüşdə də. Və Allah köməklə olsun, Allah müsəlmanların ümumən kömək olsun. Və Allah qardaşımızın bu izdivacını da mübarək eləsin, xeyirli olsun, bərəkətli olsun. Hələ bunu tövsiyə edirik hamımız. Və səlamu aleykum və rəhmətullah və bərəkətullah.